Nikol Paşinyan özünün hakimiyyətinin mövcudluğunu təmin edə bilmir. Çünki iki od arasında qalıb. Bir tərəfdən Rusiya seçim etməsini Paşinyandan tələb edir. Digər tərəfdən Qərb dünyası Paşinyandan Rusiya orbitindən çıxmasını tələb edir. Və ard-arda fikir verirsinizsə, həm Rusiyadan, həm də Qərb dünyasından, Amerika Birləşmiş Ştatlardan ciddi misyonerlərin Ermənistana gəlməsinin anlamı olmazdı. Yəni bu qədər intensivliyin əsas məqsədi nədir? Bütün bunların əsas məqsədi əlbəttə ki, həmin dövlətlərin geosiyasi maraqlarını təmin etməkdən ibarətdir. Nikol Paşinyan nə etməlidir? Məhz bu cür addımlarla, hərbi təxribatlarla bir növ vəziyyəti balanslaşdırmaq, beynəlxalq ictimai fikri regiona yönətməklə əslində bu çətin vəziyyətdən çıxmaq istəyindədir. Ayrıca həm də bu təxribatla fikir verirsinizsə, sülh prosesini baltalamaqdadır. Çünki bilirsiniz ki, artıq ard-arda həm Ermənistanda, həm də Qarabağda müəyyən şovinist təşkilatlar yaradılır. Eyni zamanda bilirsiniz ki, milyarder Ruben Vardanyan Rusiya tərəfindən Qarabağa göndərildi ki, düşünürəm ki, bunun da əsas hədəfi təkcə Qarabağ deyil. Görünür, gələcək perspektivdə Paşinyana əvəz eləyə biləcək bir siyasi figur hazırlayırlar. Çünki Kaçaryan, Sarkisyan kimi üzdən İraq prezidentlər məgər Qarabağ klanının nümayəndələri deyildilər. Məhz Qarabağda yetişdirilərək Ermənistanda hökumət üzvü nazir səviyyəsinə gətirildilər. Ondan sonra bilirsiniz ki, hakimiyyət məhz bu qüvvələrə təhvil verildi. Biz eyni prosesi yenidən müşahidə etməkdəyik. Ona görə də çox mürəkkəb bir vəziyyət yaranıb. Ayrıca bir şeyi də diqqətdən qaçırmaq lazım deyil. Ola bilsin ki, bu hərbi təxribatla birbaşa əlaqəsi olmaya bilər. Ancaq əmin olun ki, bu günləri təkcə Azərbaycan və Ermənistan münasibətlərini deyil, eyni zamanda qardaş Türkiyəni də Yunanistanla böyük bir müharibəyə sövq etmək istəyən dünya gücləri var. Və bu güc Amerika Birləşmiş Ştatlarıdır. Və düşünürəm ki, əgər belə bir müharibə olacaqsa Türkiyə-Yunanistan arasında, bu müharibə təkcə Türkiyə-Yunanistanı əhatə etməyəcək. Əmin olun ki, bu müharibə daha da böyüyəcək və bu zərbənin altında qalan ilk ölkə məhz Ermənistan olacaq.